Dostlar, heç şübhəsiz ki, mənə sual verilsə, dünyanın ən səviyyəsiz prezidenti kimdir sualına, mən heç şübhəsiz ki, bizim bu Xudayar Zəhərmərov İlham Əliyevi deyərdim. Niyə görə? Baxın, dünyanın bu dəqiqə həyəcan təbili çaldığı bir vaxtda, nə bilim, dünyanı öz zənginə alan bu koronavirusun, belə deyim də, ən pik nöqtəsində insanların təlaşa düşdüyü bir vaxtda bizim bu Erməni qanlı dalını qumarda uçmuş prezident çıxıb yenə də müxalifəti pisləyir. Demədiyi sözlər qalmadı. 5-ci kolon, nə bilim, tarixin zibilliyinə atılmışlar, nə bilim, nə. Baxın, bu həqiqətən səviyyəsizlik, belə deyim də, adilik bir şey deyilmi? Bax, sizə sual verim. Həqiqətən, deyir o, bizdə bir məsəl var, deyir, keçid zanayında qəssabı axtarır. Bizim bu səviyyəsiz və şərəfsiz prezidentimiz o qədər səviyyəsizdir ki, bundan əvvəl də bir sıra ölkələrdə səfərdə olanda yenə də müxalifəti, AXÇP-ni başlayıb pisləməyə. Eləcə də Azərbaycana gələn qonaqların qarşısında yenə də eyni qayda və bu gün də dünya prezidentləri öz vətəndaşının qayğısına qaldığı bir vəziyyətdə. Hətta bugün Kanadanın baş naziri çıxıb dedi ki, bütün iş adamlarına, eləcə də bütün vətəndaşlara pul cəhətdən heç bir maddi şeyləri düşünməsinlər. 35 milyard büdcədən pul ayılıb, əsas olur ki, özünüzü qoruyun. Bunu Kanadanın baş naziri deyib. Bizim bu şərəfsiz, səviyyəsiz prezidentimiz də çıxıb dünyanın, bax bu, həyəcan təbili vaxtında başlayıb yenə müxalifət belə getdi. 5-ci kolon, tarixin zibillikləri, nə bilim, AXÇP, Milli Şura, başlayıb belə ağzına gələn danışmağa. Deməyəm odur ki, dostlar, Azərbaycan xalqı, gəlin bu səviyyəsizlərə də, başda oturan İlham Əliyev kimi səviyyəsiz olmaqla, bu quldur səviyyəsizlərə, o biri səviyyəsizlərə gəlin öz yerlərini, layiqli olduqları, hansı ki bizə deyir, bunlar tarixin zibilliyinə, nə bilim, nədir. Gəlin, Azərbaycan xalqı, gəlin. Biz bu səviyyəsizləri, illərdir xalqına zülüm verən bu şərəfsizləri biz tarixin zibilliyinə ataq, layiq olduğu yeri göstərək bunu. Bəsdir millət, bu şərəfsizləri yerin göstərməyən vaxtıdır. Bugünkü çıxış həm də xalqı təqqir eləməkdir. Bax, bugünkü bir vəziyyətdə İlham Əliyev çıxdı, xalqı təqqir elədi, əməlli başdı. Yəni, adam demək istəyir ki, başa düşün, kim bu ölkədə müxalifətçi eləyirsə, kim? Prezidentə qarşı çıxırsa, kimin etirazı varsa, o tarixin zibilliyinə atılmalıdır, nə bilim, nədir. Görün, millət, bu xalqı təqqir eləmək nədir, deyil millət, bəs nədir?